ID and placed them both in mine. You know you stopped me dead while I was passing by. And now I beg to see you dance just one more time. Ooh, I see you, see you, see you. Aziz tamaşaçılarımız, illərdir xanımları online satışı ilə gözəl geyimlərlə təmin edən Safiya Luxury Boutique-in artıq ki açılışını edirik. Xeyirli uğurlu olsun. Çox sağ olun. Çox təşəkkür edirəm. Siz də hamınız gəlmisiniz. Xoş gəlmisiniz. İnşallah işimiz xeyirli uğurlu olar. Təşəkkür edirəm. Açılışımızı edək. Bəli. Keçək və gözəl geyimləri Bəli. Yaxından görək. Say, say, dance for me, dance for me, dance for me. Oh, oh. Sağ olun. Buyurun, keçək. Həqiqətən böyük bir nailiyyətdir ki, onlayn olaraq fəaliyyət göstərdiniz və insanların etimadını qazandınız və bugün şəhərin mərkəzində Kaspiyan Ticaret Mərkəzinin elə düz yanında belə gözəl bir butikin açılışını edirsiniz. İnşallah xeyirli uğurlu olsun və filiallarınızın açılışını görək. İnşallah. Alo. Səbəbkar Safiya xanımdır. Əziz izləyicilərimiz. Hər biriniz xoş gəlmisiniz. Hər birinizi görməyə çox şadam. İnşallah daimi yanımda olarsınız. Çox əzizsiniz, çox doğmasınız. Hər birinizi çox sevirəm. Çox sağ olun ki, gəlmisiniz. Siz də Ülviyyə xanım, çox sağ olun ki, vaxtınız ayırıb bizim yanımdasınız. Təşəkkür edirəm, çox sağ olun. Xoş gəlmisən. Siz də bir gənc iş adamı kimi burada görmək çox xoşdur. Mənə də çox xoş oldu. Mən əslində Türkan xanımı uzun illərdir tanıyıram. Onun fəaliyyətində uğurlar arzu edirəm. Neçə illərdir onlayn vasitəsilə xanımlara gözəl zövqlü geyimlər təqdim edir. Bu butikini açmağı bugünə qismətimiş. Onu bu yolda daimi uğurlar arzu edirəm. Və daimi karyerasında, gələcəyətində bir ömür müvəffəqiyyətlər arzu edirəm ona. Xoş gəlmisiniz. Çox sağ olun. Məmnunam hər zaman. Hale, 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 hale. Mən Türkan xanımın neçə illik müştərisiyəm. Artıq müştəri münasibəti deyil, çox yaxınıq biz. Və hal-hazırda əynində gördüyünüz, demək olar ki, kəmərdən tutulmuş əfqəbə aksesuarlar hamısı Türkan xanımlandır. Və hər zaman mən Türkan xanımdan çox razı qalmışam. O təkcə mənə müştəri münasibəti yox, çox yaxın. Hər zaman məsləhəti ilə, sözləri ilə, çox yaxşı insandır. Çox istəyirəm mən Türkan xanımı. Xeyir uğurlu olsun, bol ruzili olsun, filialları olsun inşallah. Çox şadam burada olmağıma görə. Gözəl xanım, həkim xanım, İradə xanım Ağdaş rayonundan gəlib. Məhz bu butikin açılışı üçün xoş gəlmisiniz. Çox sağ olun. Türkan xanımı təbrik edirəm. Ona böyük-böyük nailiyyətlər, uğurlar arzulayıram. Həmişə onlayla izah edin. Nə yaxşı ki, bu butik yarandı. Və biz canlı-canlı alışverişimizi edə biləcəyik. Çox təşəkkür edirəm. Çox sağ olun. Burcumuzdur. Çox sağ olun. Sağ olun. Əziz Türkan xanım, təbrik edirəm sizi. İnşallah xeyri uğurlu, uğurlu olsun. Çox gözəl geyimlər var, çox keyfiyyətli. Siz çox gözəl insansınız. Siz yoldaşınız, mən sizi çox sevirəm inşallah. Daha da uğurlu, daha da gözəl işlərinizi görək. Çox sağ olun. Hər zaman xidmətinizdə. Çox sağ olun. Təşəkkür edirəm ki, gəlmişsiniz. Sağ olun. Təşəkkür edirəm. Sağ olun. Xanım, sizi ürəkdən təbrik edirəm.
xeyirli uğurlu olsun. Həqiqətən mən burada bu qədər insanların içində sizdən müsahibə ala bilmirdim. Yəni bu da o deməkdir ki, sizin geyimləriniz hər zaman çox keyfiyyətli olur və bu gün də bax bu keyfiyyətin nəticəsidir ki, bu qədər izdiham sizin açılışınıza gəlir. Bəli, çox sağ olun. Biz də istəyirdik ki, xanımlar üçün hər şeyin ən gözəli olsun. Yəni onlar üçün birə-bir otaqlar yaratmışam. Adilli otaqlarımız var, ayaqqabı var, polu sapagilər, sapagilərimiz var, bijuteriya stendlərimiz var, aksesuarlarımız var. Həmçinin brend birə-bir kopi olan kapronlarımız da var. Yəni iç geyimlərimiz, istədiyiniz hər şey, gecə geyimləri, gündəlik geyimləri. Sadəcə olaraq xanımların gəlib bəyənib alış-veriş etməyi bizə çox önəmli və vacibdir ki, bizi bəyənsinlər, keyfiyyətimizdən razı qalsınlar. Əsas məqsədimiz elə insanlara keyfiyyətli iş təqdim eləməkdir. Bu bizim iç geyim otağımızdır. Burada da xanımlar üçün çox gözəl Touch Body markasının iç geyimləri var. Burada çox gözəl modellərimiz var. Həmçinin biz yenə də brendlərin birə-bir kopyası olan, Atlas'dan olan gecə pijamalarımız var. Çox gözəldir hər biri. Həmçinin villur dəstlərimiz də var. Yəni, çox gözəl bu arada. Sizə bunu da göstərəm. Bu da Touch Body markasındır. Bodylərimiz var. Qeyri-adi yazı ilə. Çox gözəl modellərdir. Buyurub, xanımlarımız yəni bu otaqda da alış-veriş eləyə bilər. Bəli, bəli. Çox gözəl modellərimiz var. İstər birə-bir olsun, kopya, luxury kopyalardır hamısı. İstər də ki, ID variantda olan, amma çox keyfiyyətli olan modellərimiz var. Çox misal üçün, Louis Vuitton'un modelidir. Çox gözəl, çox dəbdə olan modeldir. Əminəm ki, xanımlarımız da bunu çox bəyənəcəklər. Bunu kimi burada digər çox gözəl modellər də var. Bəli, bəli, çox gözəl modellərimiz var. Ayaqqabı çeşidlərimiz həm bu otağımızda yerləşir, həm də ümumi zalımızda. Yəni, mağazamız 4 otaqdan ibarətdir. Hamısını xanımların rahatçılığı üçün ayırmışam ki, rahat gəzib seçimlərini eləsinlər. Mən də özüm də onlara hər zaman kömək eləməyə şad və xoşbəxt olaram. Xanımlarımız, burada gördüyünüz kimi bizim çox gözəl gecə geyimlərimiz var. Yəni xanımlar, ziyafət, bəli, ziyafət geyimlərimiz var. Yəni qarşıdan da yeni il gəlir. Ümidvaram ki, xanımlarımız da bu geyimləri bəyənəcək. Məsəl üçün, bu self-portraitin modelidir. Çox sevilən və yeni bir modeldir. Həmçinin bu modeli, bu Zimmerman, yəni çox sevilən bir modeldir və əminəm ki, xanımlarımız da bu modeli sevəcəklər. Yeni ildə, bəli, bəli, yeni il üçün çox gözəl seçimdir. Amma belə iş xanımlarımız da təbii ki, nəzərə almışıq. Hər növ, hər rəngdə bizim pencəklərimiz də var. Yenə də təkrar-təkrar qeyd eləmək istəyirəm ki, bizim əsas məqsədimiz keyfiyyətdir. Və keyfiyyətlə bərabər olaraq bizdə çox münasib qiymətlərdir. Yəni, çox istəyirəm ki, xanımlar hər zaman gözəl olsun və gözəllik üçün də deyilər, gözəli ondur, 9-u dondur. Və bütün donlarımız bizdən alsınlar inşallah. Sözə xanım, sizə çox təşəkkür edirəm bu zövqlü gözəl seçiminizə görə. Hətta kadra xatı məhsədə dedim ki, elə bil ki, bu geyimləri məhz yeganə sizin üçün istehsal edəcəklər. Həqiqətən, əziz izləyicilərimiz, heç bir mağazada rast gələ bilmədiyiniz eksklüziv geyimlər, həm də çox münasib qiymətə məhz Safiya Luxury-da əldə edə biləcəksiniz. Sevə-sevə gəlsin. Təbrik edirəm, təşəkkür edirəm. Çox sağ olun, Nurbiya xanım, siz də gəlmişsiniz. Təşəkkür edirəm. Siz bəyənmişsiniz də deməli xanımların. Hamısı bəyənər inşallah. Hər birinizi gözləyirik. Yəni gəlib bizdən alış-veriş edin. Biz də məmnun qalaq, sizi də məmnun edəcəyik.